Yayımın baş sponsoru Berkti. Xüsusi sponsor Heybə. Daha çox ləzzət, daha çox həyəcan, daha çox əyləncə üçün Berkti içməlisən. Görün qəşətdir, görün qəşətdir. Milli yeməklər də əladır, Avropa yeməkləri də. Mən biraz Avropaya meyilliyəm. Alo. Bəli, Əfratlı müəllim, necəsiniz? Sənə çərərdə qaldınız bəl. Ay, qanacağın qabiliyyətin olsun, bəcə bu yeməklər gəlib, ucura bəcura, çavaq burada. Çatırıq, çatırıq, əlbəttə, əlbəttə, elə şey olar. Mənə bax, Sarıbaş yanındadır mı? Əlbəttə yanımdadır. Brilliant xanımsız məclis olmaz ki. Mən biləm özdə xətirin nə qədər istəyirsiniz. Can, öpürəm. Öpürəm. Gəlin, gəl, mən də pulu götürüb gəlmişəm. Gəl, bunu səpəliyək. Möhtəşəmsiniz, möhtəşəm, Əvlad mənim. Sizdən yox da, Əvlad müəllim. Əvlad mənim, amma balaca bir xahişim vardı, olarmı? Can. Can, çox sağ olun. Bu maşınla bağlı deyəcəkdim, Əfrat müəllim, bu Opel-lə də bilirsiniz də bunun bir 12 illik hələ kredi qalıb. Bu, inanın, çox yorur məni, vallaha, şey, sağ olun dinlədi. Nə oldu? Hadi, buyur verin. Bu verin. Şey deyir, sürprizim var. Sən tanıdı, sürprizim var. Hmm. O şey yığışdır, brilliant söhbətini yığışdır. Yaxşı, normalini girimsəri, hörmətli girimsəri. Həmələ qasımda ağrı düşürsən. Bu səni geyimin olur. Nə geyim? Geyim. Geyimirəm. Geyinməyəcəm. Geyim. Geyinməyəcəm. Ay, Əflatın məllim bilsən, səni belə keçəl görsə ya, ikimizi də doğruyar. O səni sevir. Kimi sevir, o kimi sevir? Naz eləmək. Yəkə kişi sən deyir, naz eləmək. Mən, bax, mən onun üstə bu müğənnilik eləyəndən evə gec gedirəm. Arvad bilsə ki, mən başıma parik qoymuşam, yubka geymişəm, məni ümumiyyətlə saymayacaq, prezidavat eləməyəcək. Rafun yığdı məni, dil-bədil tapışırdı ki, brilliant gəlsin, brilliant. Ölür ey, səndən ötürü. Taliyə quşu qonub ey, baş qoqa. O quşun ya, uçurdursan. Bu başa heç quş qonar. Taliyə quşu özü qonub. Giymirəm, adam bir abri olar, həyəsi olar. Parıqsız, geyimsiz olmur da, olmur.
Adamın həssas yeridir də o. Dili ilə dedi ki, sürprizim var ya. Belə, bu nə sürprizi, niyə olsun? Ha, müəllimin belə sənətə, sənətkərə belə hörməti varsa, sürprizi mənə belə vitdə eləsin də. Nə olub mənə buna bax? Qutari. Sənətkərə baxmaqsansa, get YouTube-a git. Onların bir dənə baxış sayına bax, görəcəksən. Ha, bu dəqiqə, sizə deyil dəyər, sənə deyil brilliant. Gəl. Yine gözüm. Gəl. Parkına kimi taşıyıram, paltarına kimi taşıyıram. Tələsmə, hələ tələsmə. Hələ tələsmə. Bu nə qılır, deyəcəm, gözüm. Hələ tələsmə. Geç içəri gəl. Mənim boğazımda çörək keçmir. Çörək keçmir. Əvvəl gəlin də bu, mən dolları da gətirmişəm. Kiflənir bu evdə. Amma var, amma keçənlər də var. Maşallah, yaxşı yemişmək gedir. Əvvəl gəlin bura, gəlin oturun mənim çörəyimi yiyin, mənim süfrəmdə oturun. Başla. Bu pul var, bu pul. Canım üçün evdə kiflənir. O gün xəbərim olmuyor, divanım, xəbərim küt divanla olur. Gəlmişəm, sıçan yiyin. Mən sənə gəlm, bunu sıçan yiyə bilirsən, yiyəmirsən. Və bilirsən, elə yiyərəm. Və yedəmə. Xoş gəlmişsiniz. Nə yaxşı gəlmə. Elə bir şey, məlim, mən balaca sıçan, verin onun birini yiyeyim. Qurbandırsə. Canımsın. Olacaq, olacaq. Bu dəqiqə pulu mən burada puf eləyib, yandırı külə döndərərəm. Burada axt, dədə, burada axt, məlim. Mən siz bilirsin, mənim üçün sənətkar nəsəz. Var onu. Bu pul var, ha. Pul gəldi, gedər, amma sənətkar gəlir, gedir, amma adı qalır. Həndi hələ ki, sağıq da, yəni. Sağlığımızda. Mən sizin həmişə hazırım. Sağ ol, sağ ol. Mən sənə keçən evə demişəm, mən sənə sənətkar. Vladım, əlim başqadır, başqadır. Sənətkar, sən məni yıx, ölüm əyağında. Dənən ki, ölürəm, Əfratım əlim gəl, mən sənə pul qaçlayım. Can verəndə məni sağır. Mən elə adamam, mən elə pul qaçlayanam mən. Öpürəm siz, nə yaxşı gəlmişsiniz, nə yaxşı varsınız, gəlin bura, bu ləzətli meydan, necə gəldin? Əslində, hə, elə onu deyirdim ki, aflan, mən geyişmir deyə, bu, mənə verdiyiniz bu Opel var, Opel. Opel aslı. Hə, inanın ki, bax bu Opel, mənim anamı ağladı, bey. Nə deyib anana? Anama nə deyəcək, aflan, mənim, Opel danışa bilir. Onun bir dənə bacardığı şey var, qaynatmaq. Amma bir maşın nə qədər qaynadır, ay Aflatın müəllim, nə qədər qaynadır. İnanın, dayı, 33 manat işıq pulu verirəm, 70 manat su pulu. Adam nə qədər aşağı su daşıyar, arvad uşaqda hamımız həlaç oldu su daşımaqdan. Aflatın müəllim, üzr istəyən, bəlkə də özü utanır deməyə, maşın gedir, dalınca atdənin su maşını gətirir. Hələ, 300 manat su maşınla verilmişik, keçən. Hələ, 300 nədir ki? İnandırım sizi, marketdən adam nə qədər su daşıyar. Təbii ki, mən həqiqə yorulmuşam yəni. İnandırım sizi. Bax, söndürmüşəm, qalxmışam evə, uzanmışam. Ki, rahatam. Aşaqdan uşaqlar yığır ki, qaynadır. İstəməyən şey niyə qaynatsın, ay Aflatın müəllim? Bəlkə bunu bu satan adamla bir maraqlanaq. İnan, bax, bu benzinin ki, qiyməti şey oldu, oynadı da, düşdü aşağı. Elə bir ki, qulağı var. Bax, deyir, danışanmır, amma qulağı var. Eşitdi ki, bax, qiymət düşür. Dayanmadan qaynadır. Benzinlə mən nə qadanca elədim ki, hamısını verdim suya da. Siz Allah onu görün, neyirsiniz. Sən bilirsən ki, sənətcə, mən o Opel Astra'nı sana hədiyə verəndə, onu neçə nəfər məndən istədi, mən vermədim. Hədiyə deyəndə, mən 16 illik kreditidir, 4 ilim vermişəm. Yox, da, yəni sən ilkin ödənişdən vermədin ki, bir dənə aybayın pulunu verirsən də. Əgər sənin bu Opel Astra'nı qaynadırsa, bundan bir, mən özümü məsul şəxs bildəm. Sağ ol. Çünki o Opel Astra'nı mən sənə vermişəm. Mən sənə verdiyim hədiyədə problem olmamalı.
Sən bu maşının qaynadır və denən ki, bəs evladım məlim maşın qaynadır, buna bir çarə də var. Bəs deyirəm də. Problem yoxdur, mən adam, deyirəm. Adamın bagajında nə qədər putulq olar. Şu, problem yoxdur, həll edəyərdir. Məlim düzəldir, məlim düzəldir. Alo. Salam, bizim bu sənətkara mən bir Opel Astra vermişəm. O elə bir ikinən ki, qaynadır. Sənə isə dişdə qaynadır o? Yox, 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 getdiyi yerdə. Heç böyle neytralda, neytralda deyin. Ha, deyil, elə bax, getdiyicə yerdə qaynadır. Hədə, baxma da bu da bizim sənətkarımızdır. Nə qədər olmasa, hörmət eləmək lazımdır. Sağ ol. Əlbəttə, əlbəttə, əlbəttə. İli neçədir o filastıran? 83. 83-dür. 83-dən əvvəl axırı. Valla, mən uşağımın doğum tarixini bilməyəm, bunu nə bilim. 83-dür, 83 ortalama bir şey hesabla. Hə. Füsü, füsü. Əla, əla. Təbrik. Əla, əla, füsü, füsü, füsü. Tək pasport atım. Füsü, füsü. Oldu, doğru. Sən. Füsü, mən danışdım Tərxandan. Təbrik, təbrik. Tərxan şirkəti var, onlar deyib ki, binalara su paylayır. 6 dənə sənə 19 litri basoqlar yoxdur, ondan getirəcəyi çatdırılma pulsuz, çatdırılmaya pul vermişsən. Bir dənə suyun pulunu verəsən, vəssalam, 6 dənə basoqda qoy maşına, gördün qanətdə nə problem var? Düş bagajdan və şey, suyu əndər ora, tarzın çıxsın geçsin, yəni qalmasın yollarda, izlərdə. Onsuz da yollardayam da, əvlatım mənim, mən maşına minə bilirəm, şöyle kapotun qabağındayam da. Əla deyir, o belə xüsusi hazırlanmış, o evi ki, Tut restoranının xüsusi hazırlanmış o saskasıdır. Burada hazırlanır. Əla bir şeydir. Əla bir dəfə oturub yer içəri. İndi orada var idi, mən görürəm. İndi yox, bir dəfə keçdi ta, keçdi ta. Bir dəfə vaxtında deyirsiniz, oturub yer içəri. Zəhmət olmasa o qardaşa da əziyyət verməyin. Mən şey deyirəm. Ehtiyac yeri, onsa mən suyu verirəm, pulunu verirəm, alıram. Hı. Yəni 6 dənə 19 litriyi mən qoysam bagaja, bu onsa heç nəsiz qaynadır. Hı. O, bu yükü tartası deyil o. Ona görə zəhmət olmasa onu atma. Atmayın, verin, qalsın, özüm həll edirəm problemi. Deyir o, hər kəsin bir imtihanı var bu dünyada. Bu Opel də mənim imtihanımdır. Deyin görəm, bu Brilliant xanım hanı bəs. Bu kimdir gətirdin sən bəs? Ha, burada. Mənə təqdim eləmədin. Köhnələrdənəm məndə. Sənət yoldaşımdır, bu da adam illərini verib sənətə. Sasa kimi töküb, yəni bir dənə tük yoxdur başında. Hə, canım üçün. Bayaqdan durub verim, elə belə, hərdən istəyirəm əlimatın belə keçirdim. Elə belə genə ki, Noriyedinin skorusudur. Bu nədir, belə? Nə yer o, mən başıma deyim. Zarafatlardır, zarafatlardır. Əflatı mənim, bu da məna var. Brilliant xanım aldı. Brilliant xanım biraz. Nasazdıq var ona görə. Biraz qlandaları şişib, sər-sər əlaqə saxladım. Burada qlanda iki dən yoxdur, biri şişib. Yox, onun şişibə nə də, o gələydi də. Bunun qlandası şişib də, bunu əyəqi şişib ki, gələydi və mən onun üçün mən xüsusi pul hazırlamışam ki, mən Brilliant xanıma pul xərcləyim mi? Sən izləmə ki, bu parikı çoxdur. Mən birincisi də və gəlir pul vermir də, mən nəmiyim? Onda Brilliant xanım ilə ki, məsləhəti. Mən Brilliant xanım məsləhət deyil, mən özüm burada qəşəng iştirak eləyəcəyəm, əyləcəyəm. Mən nə edəmək, sən iki dənə kişi gəlmişsin, ciyər axşamıdır bura. Mən məsələ boyda süfrə açdırmışam, bəzə dedim ki, gəl. Bu nə, mən məcbur da bugün musiq olsun, biz illərdə tanıyırıq bizi. Bəlkə biz də elə oturaq, elə söhbət edək. Hər söhbət edək, mənim sənimlə söhbət, mənim bu kişi ilə söhbətim var. Mən nəsə deyim ki, sən əhvə rüyə eləmək üçün, sənə deyək, gəlin siz tut restoranda gözləyirəm. Həm sən mi gəlmirsən axı mən? Mənim gidirsən, nəsə gedin da. Gedin, gedin. Gedin, bəlkə, Brilliant çağırın. Gedin mənə. Heç nə oxumadan ki, siz mənə bu 200 dollar hörmət elədiniz. Çox sağ ol. Verirsən 200 dolları? Bəli. Ha, elə otur, get, hesabı verərsən də orada. Ümumi hesabı bağlayarsın. Biz nə qalar xaçlıq? Yox, yox. 200-dən çoxdur, sağ sağ. Get, get. Onlar o səskərdən bir dənə mən yarısını neçə olmaz. Yox, yeri yaxın, qulağımız da gələbilir. Oldu, qulağı gələdik. Səhəri ilə çıxanım, mədəm üzülür. Hə, nə deyil, nə deyil, nə sifat edirsən? Nə deyil? Nə sifat edirsən? Çatdın arzuba. Çatdın, pulu xəşləyən adam paçıqa ilə pulu qoyub stonun üstünə. Deyir, şərak yaradın bunu patladaq. Sən bir dənə bu eqovu qoymursan da yerə. Bu qürurunu qoymursan da yerə. Eqo deyil, eqo deyil, eqo başqa şeydir. Parikdir, parik incidir məni, narahat edir, işsidir. Taqa bilmirəm. Bəsdir, bəsdir. İndi biz çıxan kimi, Liboy adama, Liboy müğənniyə sənətçiyə yıxacaq, gəlib o pulu soğuracaqlar.
Başa düşdün? Budur da budur. Bax görsən, fikirləşirsən. Ha fikirləş be. Bunu bir dəfə qoymusan başına. O paltarı bir dəfə geyinmisən. Bu qürurun adı yoxdur. Gəl düşək maşında 2 dəqiqə. Dəyişək, mən fırladacam da nə lazım. Mən fırlayacam. Ha deyim, sifət də yaxşı şeydir. Ayıb da, ödümü. Özüm özümə xəzələ çəkirəm. Pulu görmədin. Pulu görmə, yeyək də. Biz yeyək də onu. Ağzında da ki, sıçanlar pul dağıdır. Ha gəl də elə dartınırsan ki, ay əxlaqsızlıq eləmirsən ki, pul qazanırsan da. Ha bilirəm, mən əxlaqsızlıq eləmirəm, amma bu yol əxlaqsızlığa gedir çıxardır. İndi gedəndə yolda danışaraq da, əgər getmir axı, hələ burdadır yol. Gec olmaz, oradan qayıtmaq. Ay yuxu gəbəri, gəbəri ki, tüz edəyə vaxt azdır. Mən düşmüşəm, mən zülmə düşmüşəm. Bax, bu başqa məsələ sənətkar. Bax, bu oldu iş. Bu oldu iş. Sən mənimki gəldi, mənimki gəldi. Mənimki nədir, nə danışırıq, mənimki nədir? Sənətdaşdırmadı ki səni, elə şirinli yeriyir də. Şirinli yeriyir. Ki söhbəti də mənimki, sənimki gəlir. Sənətkar, bax, bayaqdan qəmli-qəmli dayanmışdım. Biraz... Qəmli-qəmli dayanmışdım, indi gəldi. Qılandam şişmişdim. Nə olmuşdu? Qılandam şişmişdim. Ay, deyirsən, sən qılandanı. Sən deyirsən, sənin qılandan şişə bilər. Səki sənin özün. Özündən çıxma. Sadə. Sənət çox, gəl. Bunun gülüşü məni məndən alır, ha. Bu nə gülüşdür? Görürəm hamısını. Hı? Hamısını görürəm. Gözünüzündəki parıltını görürəm, abladım mən. Mən hələ sizi belə görməmişəm. Gələndə, bax, belə gəl, belə gəl. Bayaq ki, nə idi kimi idi, tapıydı, skorusu gətirmişdi. İnanırım sizi, yaxşı imkan olsa, mən buradan qazanç götürsəm, heç bu mikrofon mənə lazımdır. Hə, neyirsən qazancı? Sənin qazancın insanların sağ olan alqışıdır. Nə, oxumaq da var, bu iş də var. Sadəyim. Əvladım əlim, Əvladım əlim, mən sizə demişdim ki, xanımın qızdırması var. Amma ikinci dəfə yığdım ki, Əvladım əlim, artıq qəmli muhanlara qulaq asır, sənə görə. Durdu, 43 dərəcə qızdırması vardı, indi 38-dir. 4 dənə şam qoymuşuq dalbadan. Gördüm, düşmür, o tortun şamı yoxdur, onu azıqımdan yedim. Amma əsas düşdü, qızdırma düşdü və sevənlər buradadır. O qəlblər bir yerdədir. Sənin o qızdırmanı bir şey sala bilər, ona Franklin. Budur, Franklin. Çox sağ ol. Franklin, bəli. Bəli, çox sağ ol. Ağlasın, ağlasın, sənə gəl. 510-a... Qızdırma, Şamız adı ötümdən almışdım ona görə elə. Şam özündən mi almışdın? Hə, özündən. Gözdə, mən deyim. Şəh Şam deyir, elə-belə Şamdır. Ehtiyac odur, verdiniz də pulumu verdiniz. Mən baxıram, Brilliant xanımın qızdırması adı tez-tez qalxır. Qoy deyim, yaxşı Şam deyim, mən onu özümə gətirdirmişəm. Bu da burada Şam xan açmağın nə mənası var? Maşıda yer yoxdur, filiya qadı maşın, su filiya qaları. Brilliant xanım, gəldi bana, mənim əhvar, rüyəm yüksəldi. Sənətkar, o deyir, söz var, deyir. Qaynərəsi çox istəyir, nədir, belə bir söhbət var. Sənin qaynərəsindən o qədər çox istəyir ki, sən gəlir yeməyin üstə çıxmışsan. Amma sənin qaynərəsindən çox istəmir, səni mən çox istəyirəm. Çox sağ ol. Səni məndən çox istəyən ola biləmək. Səni bir gün aparacam Avropaya. Avropada səndən bir gəzmək gəzəcəm. Avropada bir dənə yer qoymayacam, səndən orada günlərim olacaq. Hazırlaş Avropaya. Avropa? Bildim Avropa, sən buna nə demirsən? Sənə çar. Bax, bu çolpanı görürsən, bildim. Avropa və milli. Avropa milli. Millini burada yəyək, Avropanı sən. Avropada. Bunu görürsən, limon uzadır. Səndən xaiş eləm. Mən xaiş eləm, əgər mümkün. Bax, görürsən, bax, burada var. Sinəti də var, bud da var. Bud da var, bax. Bax, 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 bax. Bu limondan bir dənəsini. Mədəm acdı, o içərini dağıdacaq, çünki turşuluq verir o. Jogam, jogacad, aləm dəyəcək. Onda bir mahnı gəlirsin, onda bir mahnı gəlirsin. Onun bəzək kimi qoymuşlar, amma əsas alt yapı əladdır. Gözə bir mahnı bir səsləndirin, səsləndirin bir Brilliant xanım. Bəyin. Şuxlandır emədisi. Baş üstə. Baş üstə. Bu plastik zətən mənə tərəkdir mi? Qətiyyən, Fırat mənim, ola bilər kimsə məlumatsa sızdırar eləyər, hamısı sizi istəməməzlikdəndir. Öyələ şey ola bilər, orijinal, zavod, hamur zavod. Bu yüz sənin, hələ, bu yüz, əlmən, bunu, sən canın, sən canın.
Sağ ol. Şuxlandırın məclisi, şuxlandırın məclisi. Elə bir mahnı hazırlamışıq, Əflat müəllim. Vay, vay. Bu məclis sizin xatirinizə qurulub. Ağılsan. Sənin xatirinə. Ağılsan, ağılsan. Baxın indi. Brilliant xanım, buyurun. Hə, çox sağ olun, çox sağ olun. Getdik. Bilirəm, siz musiqini sevirsiniz. Orada biraz bir-iki xaric oldu, o da Şama görədi. Şam hərə dörd Şam zarafat deyil, yəni tam bədən otursun. Mən bilirəm, o da xaric. Onun xaric oxumağı ürəyindən xaric kesir ona görə. Səni xaricə, sənə aparacam düz Maldiv adalarına, Maldiv adalarına. Minəcəm bir dənə katerə, sən mən ikimiz. Gedəcəyik bir dənə səssiz adıya. Gəsələ, ay mama, ay mama, ay mama, bura ləhdi, bura ləhdi, gəlib çıxmışdır biz. Səssiz adaya bax, səssiz ada. Mən demişdim ki, sana sürprizim var. Bəl. Çox getdik məndə. Haram əlimiz üçün. Çox da hesab verərsən, hesab verərsən. Hesab verərsən, hesab verərsən, hər şey gözəldir, hər şey şey. Bir yerdə gedək, bacanaq. Hə, də onun inir, sən gəmin, sən çək. Haca. Sağ ol, oğlum. Qocuğunə, sən gedib et, dincə. Mən atıram. Hay, nə var ya burada? Nə var ya burada? Hay, nə bim var? Öldürmə yaparmır ki. Hay, bə nə yaparır sən ki? Nə yaparır? Brilliant xanım, sən kes arxaya, gedə. Sən də gəl də. Sən gəl. Mən də elə oturum arxada. Hə, gəl. Yox, sən... Sən pul verdin də, düzdür. Bələl, mən də. Hə, sən gedə və də. Sən... Gözəl, gəl, gəl. Gəl, gəl. Bir dəqiqə gözə də. Sən gedə, gəlirəm də. Bizim də maşınımız var da. Hara gəlsən, aynadır, ora gələsən. Bu buz kimidir, soyuyub gör nə qədər içərdəyik biz. Narahat olma, gəlirəm. Bir də mən hara gedirəm? Gəlirəm də. Ay, narahat olma da. Ay, öyle bir şey yok. Sən qabaqda durun. Altı qabaqda. Ablamdan qabaqda, Brilliant xanım qabaqda. Gəl, ha. Gəldim, gəldim, gəldim. Bir daha axşamınız xeyir olsun, müəllim. Gəl. Narahat olun, ey narahat olun, orada yaxşı günlərimiz olacaq. Kəmərəli bağlı gələ. Şey deyib, məlum, bir dəqiq. Bir dəqiqə siz burada saxlayın, burada. Ha? Burada saxlayın. Olmayacaq, mən balaya gedən mələm, sizdən bir dəqiqə bağışlayın məni. Gözlərinə düşmə. Ha, dağa, düş. Nə oldu? Nə gəlmirsən? Bəs maşını xod duyanmadın, niyə düşdün sən maşını? Niyə düşdün? Mənədir ki, sən aparıram baliyə, orada istirahat elə bir həftə. Baliyə hər adam gedə bilir bəyəm. Yürü, çıx get baliyə. Gələn bacanağıma da birdən bilet al. Atas elə, çıxdı saxlayın. Bildim mi? Aeroporta bilməyəcələk, mən kişiyəm, yoxsa arvad? Nə deyim? Arası burası idi, hə, amma... Tər fırlayarıq da. Fırlaya bilmirəm, nə üçün fırlama olmur? Nə tər fırlayayım?
Sənin bu qürurun məni sıxır. Səni qürur sıxır, məni kalkotka sıxır. Yek adam səni, pulların namısını aldı əlimdən. Pullar da verdi. Pulların namısını, dedi ki, sən 200 dolar vermişdi, o da açsın dedi karta. Mən karda ayıq deyil. Ayıq deyil, əlbəttə ayıq. Gərət ol maşına, gərət ol maşına. Yek səni, bizimki laf bazanaqlıq olmadı. Bir aisti gətirmişəm. Buna baxın, şaftalı, buyurun. Limonlu, mango çoban yastığı, mango ananas. Yaxşı Mirzə Qulu, səni işdən çıxardacaqdım, amma qarının arasına bir qayısı gəlir. Bəh-bəh. Axsaqqal, üzr istəyirəm. Biz dünənləri dükkanı bağlayıb getdik. Siz dediniz ki, seçim yiyə bilməmişəm, qaldı dükkanın qarşısında. Səhər-səhər biz dükkanı açanda bizlə bərabər girdiniz içəri. İndi biz dükkanı bağlayıb gedirik. Siz elə seçiminizi eləyə bilməmişsiniz. Axsaqqal, belə olmaz. Nə deyirsiniz? Siz başa düşmədim mən sizi. Mənim fikrim tamamilə başqa yerdədir. Heç nə. Gedin dayanıb piştaxtanızın dalında. Bəli. Siz işinizi görün də mən düşünürəm. Ay salam mələküm. Ay salam mələküm. Zəfər çıxardı. Nə var nə yox? Salam müəllim, necəsiz? Sağ ol, sağ ol. O şey, bu çay lazım mı? Qəşək çaylar. Hər bir şey var. Hə, mən sizdə qəşək çaylar gördüm. Bəli. Bu nədir belə? Moruqlu nanə səli, qoy ora. Bəli. Buyur. Yaşıl nanəli çay maxito, qoy ora. Ay canay. Qeyşən sirri, qoy ora. Bəli. Valla, bunu nə, İrland çayı qaymaqlı, qoy ora. Çox sağ ol. Seylan çay giləməyəməli, qoy ora. Ay canay. Qoy ora, kək oturun, qoy ora. Bəli. Bu nədir belə? Gül, qoy ora. Çaydan içmək lazımdır. Ay canay. Yay gəlir, gedirəm bağa. Canım üçün adam bağda içir də bu çay. Buna nə adı? Buna Seylan çay, qoy ora, qoy ora, qoy ora. Vətəndaş. Çəkirəm. Vətəndaş, adınızı da bilmərəm. Bir dəqiqə. Bir baxın, sizdən başqa da burada insanlar var. Vay, vay, əbrətizli, bu çay yığıb aparar, bu çay yığıb aparar. Allah qoyuruyor. Günləri birində də çıxacaqsınız belə fikirli-fikirli yola maşın vıracaq aparacaq, götürüb aparacaq, şükür edəcəyim onda da. Bir baxın, hara daşıyırsınız, burada müştərilər var. Bütün, boşaltdınız ya dükkanı. Səncə çay nahanəl, bunu qoyuruyor. Bəli, buyurun. Bunu qoyuruyor. Bunu qoyuruyor. Verdin onu. Sən vur ala. Nə qədər bu qədər bu pulu hardan alır? Mən bunu araşdıracağam. Bu qədər pul xərcləmək mümkün deyil. Baxın. Tamam, vur getdi. Vur getdi. Prof get ona. Baş. Prof get ona. Heç kim getmir. Hələ gözləyin siz. Siz gözləyin. Mən düşünməmişəm. Mən bu insandan qabaq burdaydım. İnsan deyirəm. Abi mənim insanlığımdır. Görürsünüz? Mən bu insandan öncəmi gəlmişəm bura? Bəli. Dünən axşam mən burada mı yatmışam dükanın önündə? Bəli, burada qalmışam. Düzdür? Növbə kimindir? Belə sizindir, amma... Aması nədir? Aması mı var bunun? Yox, yox. Növbə bizimdir? Bəli. Keçin zəhmət olması yerinizə. Ora bura soxulmayın bu boyda. Tez. Cəmdəyinizlə. Tez. Bir yarım çay yetirsən, ha? Alır mı? Bəli. Nə olar olar? Nə olar olar? Nə olar olar? Ürəyim istədi, alacağım. Bəli. Mən alıyorum. Buyurun, bəli. Bir dənə bu çay alırsan, hə? Bir dənə bunun içindəki bunu alırsan. Al da, ha çay da. Mən çayı sizə vermişəm. Niyə vermişsiniz buna bu harınlamış xolesterinli əllərindən əlim vurdu mənim çayıma? Verin bura. Bu bizim hörmətli müştərimizdir, müəllim, elə deməyin. Hörmətli, puluna görədir hörmətli. Soruşun bu saçın altamızı bomboşdur, qazandı, qazan. Ancaq yeyir, bura doludur, bura boşdur, boş. Hə, tez elə, tələsirəm, tez elə buyurun, onun çayını, tez elə. Buyurun, mənəz. Tez elə, bura çaldı, bura çaldı. Nə eləməzsiniz? Alacaqam. Alacaq. Alacaq, ay və günəş çaydır. Baxın mənim böyüklüyümə, baxın özünüzün kiçikliyinizə. Bilirsiniz mi ay hardan çıxır heç? Hey, siz nənəm. Daşıyır, daşıyır. Bir uzdan daşıyır. Heç anlayırsınız mı nə içirsiniz, nə yeyirsiniz? Yaşıl Gün... çayın marqı. Nə qəşəy çaydı bu? Çox qəşəy çaydı müəllim. Günəşin hardan çıxdığından xəbəriniz var mı? Heç günəş şüaları haqqında bir məlumatınız var mı? Nə vaxt günəşin altında uzanmaq olar? Günəş hardan çıxır? Şərqdən mi çıxır, qərbdən mi çıxır? Yeyirəm mən günəş hardan çıxır, hardan çıxmır. Mən bu həyata nəyə gəlmişəm, yaşamağa. Bu yaşayaq da, mən lazım günəş hardan çıxır. Tutaq ki, bildik ki, günəş bu tərəfdir. Bəli, ha, ha, bəli. Nə olacaq? Nə qavağa düşdün? Nə bildin ki? Ana, günəş nə dedi? Dedi, yerimi bildilər. Başqa yerdən çıxar. Sən canım, bura tez elə, sən bundan oyunu, bura al çıxa kirib. Bəs, hazırdır. Bəli, alırsınız müəllim? Alıram. Vurun bunu. Onu zəhmət olmasa? Bəli.
Bu burunda bu zəhləm 70-indir bunlar. Bəli, çay olundu. Eyni paketdən istəyirəm. Bax bundan. Bantiklidən. Yo, çünki bu... mən oğlumu bir adam var, onun yanına işə düzəldəcəyəm, onu hədiyə aparacağam. Belə bir hədiyəlik də olsun. Bunu? Bəli. Bunu hədiyə aparasınam, onu bir çaya. O adam çox böyük adamdır. O ay və günəş çayını görən kimi o mənim böyüklüyümü də dərk edəcəkdir. Ki bu belə hədiyə deyil. Nə işdi? Oğlumu nə işə düzəldirsən sən? Sir qalsın. Çünki mən nəfsli adamsınız, nəfsli adamlara da öncədən xəbər demək olmaz. Enerjiniz çox neqativdir. Ödənişimə gəldikdə isə... Bəli. Məndə nəqd pul olmayacaq bir dəqiqə. Mən bu qalsın burada gözləyin. Mənim nəyimə lazım, məndən sonra adam var, yoxsa yoxdur. Mən keçim yolunu obüsüzdüm də, yaxında varmı bankomat? Bəli, biraz aralda var, bəli. Bəli, mən bankomatdan pul çıxardıb gəlirəm, yaxşı mı? Mənim əsəb donu, mən təhər göz gəlirəm bankomat. Al bunu, hədiyəli mədiyəli bana. Mən verirəm, nə bu pulu? Bəli, mən verirəm. Yox, yox, bunu ödəyirsən. Mən ödəyirəm, sən də, yə çıxı, əsəb donu, yə çıxı. Vurumu tələsirəm. Baş üstə, məlim, baş üstə. Böyük adamsınız. Sizin kəkotunuzu iləmək olar mı? Baxmaq olar mı ona? Sonraya qalsın, gəlib baxaram. Lazım deyil, nəsə. Çox sağ olun, sağ olun. Yaxşı adamsınız. Ad günlərinizi, şad günlərinizi, banket, nişan, toy məclislərini qeyd etmək üçün məkan axtarırsa, onda yeni açılmış tut restoranı ilə sizi tanış edəcəm. ...230 nəfərlik böyük banket zalı. Tut restoranının xüsusi VIP otaqları və hər otaqda da karaoke mövcuddur. Səsimiz oldu, olmadı. Oxuya bilərsiniz. Onsuz sizi kim görəcək? Tut restoranında Avropa və milli mətbəxin dadına baxa bilərsiniz. Siz istirahat edərkən uşaqlarınız da oyun zonasında əylənsinlər. Gözəl şəkilləriniz üçün xüsusi fotozonamız. Green Home Construction, ha? Necə kömək eləyə bilərik sizə? Sıfırdan ev tikirsiniz? Bəli, mənim. Bizim hazır proyektlərimiz var. İstəsəz baxın, hansı dizayn xoşunuza gəlsə, o evi də sizin üçün dikəyik. Tikintinin üslubundan və ölçüsündən asılı olaraq 3-6 ay müddətinə tamamlanır. Onu da nəzərinizə çatdırım ki, tikintilərimizdə 24 saat kamera nəzarəti var. Mənə bax, bu dizayn yaxşıdır. 2 mərtəbəli olacaq da ev? Yox. 2 olanda qovma qarba görəcək. Darışacaq da orada. Sonra bax, olmayacaq ki. Olacaq piyanellage. Siz bir tərəfdə məni sıxırsınız, amma unudursunuz ki, mən 8 illiyin atamam orta məktəb tutarmışam. Bu buydu, Offside mağazası sizin qulluğunuzdadır da. Bax, ürəyin hansı kitabı istəyir, hansı dəftəri istəyir götür. 4 kitabı alırsan, 3-ünün pulunu verirsən. Mənə görə narahat olun, mən işin üstündəyəm. Buna bax, mənə yenə konsert verir bu ev burada. Qaçay! Dicəli. Ay, müəllim, çox xahiş edəm. Gəlin də, gəlin çıxın də. Qaçay, ücə ağ elədin ha sənə. Düşər aşağı, konsert vermə, ayıb deyəcək kişi sənə. Tutmursan sən, belə konsert verəndin, vaxtında deyərdin, afişafı vurardın bura, cəmatı da yığardın, normal konsert verərdin, ha? Düzdür. Qalxmayım yuxarı, düşər aşağı. Mənə mi deyir sənə? Mənə mi deyir? Girin home, qardaş. Görsən mənədir. Özə halbuki aktyorluq edir. Belə aktyorluğun var, ne deyir stand-up vermirsə? Ne vermirsən? Halbuki yaxşı aktyorluğun var. Etsən mi? Ya ma belə bir öy tikirsə, ya da mən gedib özümü atıram aşağı, vəssalam, şüttamam. Qaçay, axırıncı dəfə deyirəm sənə. Mən üşə buradayam sənin əlindən. Bəs düş gəl aşağı, kişi kimi əgər kişiliyin qalıbsa, gəl bura, düş aşağı danışaq. Danışmıram, maada ötçüsən, qupçasını gətirirsən bura. Qupçasını gətirməsən, özümü tunluyuram aşağı. Yatmışdım sən Əli bana, o necə çıxıb ora? Necə çıxıb ora o? Əməlim, mən orada kafel verirdim. Bu taxta yoxdur daha bu. Bir də gördüm, götürdü, belə qaça-qaça gəldi. Şüp, qoydu, tullandı ora. İdman növbə var ya. Mənə nağıl danışma, Əli bana. Bu həyəti mən sənə tapışırmışam. Atacaq özümü. Qırıqam qardaş, səhv deyirəmsə, deyilən səhvdir. Etsən mən. Bax, dünyada, bax, sən YouTube-a baxırsan mı? Baxıram, bəli. YouTube-da baxacaq, görürsən, orada bir kişi var, ağsaçlı kişi. Hə.
otağı var, otağı açırsan böyle kutuda böyle piton ilanı var kıvrılmış. Kahve kutusunu açır böyle. Lan şey bu, ne lan sen? Piton ilanın ağzına doğuşan türlü çağlayı aşık arama. Yezlerin niye ağzına doğuşan atmırlar? Ha, düşşan atmırlar, düşşan atmırlar. Hemen bir tane doğuşan alalım, atak onun ağzına da. Ne var bir tane doğuşan alıp vermişsin ki yiyicine? Niye? Gel gel gel. Yani piton yezlerden üstündün mü? Üstün müstündür. Git maraklanır, maraklanır dünyanın inkişaf eləmiş öfkələrindən maraklanır. Piton, yatır. Sən ondan da zəhərlisən. Sən həmişə hərəkətdəsən. Hərəkətdə. Düşsən sənin ağzına doşan yox. Nə istəsən atacam. Lazım da kupçu gəlsin. Kupçuyu görsət. Kupçuyu görsət. Kupçuyu görsət. Heç sən mən. Bax, cəmaat yerləsin aparır Antalya'da paraşütdə uçurdur. Bir dəfə məni paraşütdə uçurtmuyor. Aparır yerləsini gerfinin üstündə belə üzdürür. Bir dəfə məni üzdürür. Niyə? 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 Kupçuyu görüm, kupçuyu. Ay benim ev öyle tam hazır olmayayım. Kupçuyu görüm, kendi hazır olsun. Mehmet'in kupçasını gelsin. Atmırsan özü. Gelsin, ha. Atır o. Ay benim, atır. Atır o. Pılla. Atmıyorsun şerefsiz. Atır o. Ne dedin? Atmayan kimdi? Şerefsiz. Davay. Atır o. Davay. Aziz dostlar, beni yorup, evimde çıkıp dama ki, məhəccərin qırağından deyir, özümü atacağım. Ən hündür yerindən bir özümü tullayacaq. Ham bağır mı? Tulla. Ham bağır mı? Bəli, bəli, yığın. 121 nəfər var. 121 nəfər. 120, qoy biraz izləyəcəksin. Hamının gözünün qoyunda özümü tullayacaq. Görüm onda sən gecə nə tər yatarsan. Ay, bu özünü atan da, ay. Mən onu tanımıram. Bağır, sayarım 3. 3. Ay, məllim. Ay, lapsin 200-dən sayısını sayar üstüne. 3, 2, 1. Gəl. Vay, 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 tullan. Tullan. Düştü, ha, düştü. Ha, hara geçsin, hara geçsin. Tullan da. Ne oldu? Tullan. Ay, ben onu tanımıram. Ay sen kimi ki tanıtın? Burası yatma Ali Bala, yatma. Yatırsan. Mərhum gəlir, mərhum. Gəldi, gəldi. Mərhum gəlir. Eləməyin də belə, yekə damsız, yekə insansız. Mən danlanıram ortada, yeməlli. Ne oldu? Ne oldu be, özünü atırdın ha? 3, 2, 1, atmayan şərəfsiz. Ayıb olsun sənə. Ayıb olsun. Sən də nə özündə üz qaldı, nə səndə üz qaldı. Ha, nə də bu dünya malından ötürü buna konsertlər də verir sənə. Yavan çörək, kanistir. Ayıb deyil, bir yer yığış evinə, uşaqlarının başına yığ, topla. Mən də gəlim bir, görüm ki, evdə bir kişi var. Ha, ayıb deyil, nə vaxt gəlirəm buradasan özünü. Gəl torpağa bastırırsan, gəl dama dırmaşırsan. Ayıb da, ayıb da. Eşsən mi? Mən ora çıxdım ki, dedim, sənə hədə qorxu gəlindən da səni yoxlayım, görürüm, mənə ev alarsan mı, yoxsa yox. Ha. Amma sən almadın. Ha. Deməli, mənim canım sənin üçün o qədər qiymətsiz imiş, eləmi? Sən bu aşın nərdinə bir dənə ev almadın, eləmi? Məsələ bir dənə söz deyim mi? De. Püm yüzünə. Eşdirsən məni, qaçar. Bax, Əli Bala da şahiddir. Bəli. Sən öz səviyyəvi göstərdin. Tüpürmək acizlikdir. Düz. Bir də biz ailə sayılırıq. Sən ailə böyüyünün üzünə tüpürdün sən çox səviyyəsizlik nümayiş elətdirdin. Mən sənin səviyyəvə düşməyəcəm, Əli Bala şahid. Çox sağ ol. Sadəcə sənə bir kəlmə deyəcəm, yadından çıxartma. Puh, olsun sənin öz üzünə. Bəl. Elə mi o? Hə, elə oldu, elə oldu, hə. Onun nə tam mənim sual sözüm yoxdur. Yaxşır, mənim, yaxşır. Qoş yoxdur sənin öz üzünə. Ha. 2-1 oldu, qaçay. Yax, ged evdə ol, ged evdə ol. Ay mənim, eləməyin də belə, çox xahiş edəm. Əli Bala, yordun nəyə, püf sənin üzrün Əli Bala. Əli Bala, neynəsin nəyə? Püf sənin üzrün Əli Bala. Əli Bala, neynəsin, püf! Yayımın baş sponsoru Berkti, xüsusi sponsor Heybə.